Salam, hörmətli izləyicilər. Mən hüquqşünas Zaur Seyidzadə. Pensiya ilə bağlı və marafonla bağlı bir neçə xəbəri nəzərinizə çatdırmaq istəyirəm. Hörmətli izləyicilər, zəhmət olmasa videonu bəyənin, YouTube kanalına abunə olun. Eyni zamanda videonu paylaşın ki, daha çox şəxsin bu barədə xəbər olsun. Məsələ burasıdır ki, əvvəla onu qeyd edin ki, yanvar ayının pensiyaları Əmək və Əhalinin Sosial Müdafiə Nazirliyinin Sağlam Mərkəzinin verdiyi məlumata görə yanvar ayının 13-ü verəcək. Bakı, Abşeron, Sumqayıt şəhəri üzrə. Regionlarda isə yanvar ayının 22-si verəcək. Sosial yardımsa və müavinətlər isə yanvar ayının 27-si verəcək. Hörmətli izləyicilər, nəzərə alın. Bundan əlavə qeyd edin ki, artımlarla bağlı Əmək və Əhalinin Sosial Müdafiə Nazirliyində hər iki bir məlumat yoxdur. Yəni Sağlam Mərkəzində. Belə başa düşürəm ki, artımlar yəqin fevral ayında olar. Hörmətli izləyicilər. Və onu da qeyd edin ki, bəzi vətəndaşlar düşünür ki, mütləq qaydada pensiya almaq üçün 25 il əmək stajı olmalıdır və ya pensiya kapitalı olmalıdır. Xeyr, müəyyən hallar var ki, dövlət 25 il əmək stajını hədiyyə edir, eyni zamanda pensiya kapitalını da hədiyyə edir. Bu barədə mən hüquqşünas Zaur Seyidzadə öz YouTube kanalında danışmışam. Daxil olun, videoları izləyin, hər şey aydın olsun. Əgər fərdi qaydadan hüquqi məsləhət istəsəniz, qeyd olunan telefon nömrəsinə əlaqə saxlaya bilərsiniz, hörmətli izləyicilər. Və digər məsələyə toxunmaq istəyirəm, hörmətli izləyicilər. Məsələ burasıdır ki, mən özüm əli arabasında olduğuma görə istəyirəm bir yer götürün, əli dostlarımın işini satın, eyni zamanda hüquqi yardım göstərin. Əlilliyi olan şəxslərə dəstək olun. Əgər belə bir yer aça bilsəm, mən əminəm ki, həmin yerdə ən azı 5-50 ailəsi fayda görəcək. Bunun üçün də 30 min vəsaitə ehtiyac var. Mən düşündüm ki, 6 minə yaxın mənim izləyicim var. Hərəsi 5 manatdan ödəsə, hörmətli izləyicilər, artıq 30 mini yığmaq olar. Mən bunu yanvar ayının 15-i eləmək istəyirəm. Kim mənə dəstək olmaq istəyirsə, yanvar ayının 15-inə qədər kanala abunə olsunlar. Hörmətli izləyicilər. Onu da qeyd edin ki, hüquqi məsləhət almaq üçün qeyd olunan telefon nömrəsinə əlaqə saxlaya bilərsiniz. WhatsApp-a səs göndərməklə, səsli mesaj göndərin, hörmətli izləyicilər. YouTube kanalına abunə olan şəxslər üçün telefonla hüquqi məsləhətin verilməsi 10 manatdır. Bundan əlavə ərizələri yazıb e-mail, WhatsApp ünvanına göndərən 50 manata. Hörmətli izləyicilər, bu məlumatı sizinlə paylaşdım. Zəhmət olmasa, dediyim kimi videonu bəyənin, YouTube kanalına abunə olun, videonu paylaşın ki, digər şəxslərlə bu barədə xəbər olsun. Gəlin bir aksiya keçirir, bir marafon keçirir. Hörmətli izləyicilər, diqqətli olun.